İran özü deyildi. Zəngilanda Azərbaycan Yahudilərə bir camış ferması veribdi. O camış ferması hərbi sanayi kompleksi de deyir. Yani siz təsəvvür edin, bir camışdan qorxacaq vəziyyətə gəlib düşürdük. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindi. Bugünkü qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Mən salamlayıram Kanal 13-ün dəyərli izləyicilərini. Çox gözəl proqramlar varsınız və çox böyük bir kollektiv, böyük bir izləyici kütləsi yığıbsınız. Halal olsun, yani sizin o əməyinizə, sizin əməyinizə dəyər verən dəyərli izləyicilərinizə təşəkkür edirəm. Mən təşəkkür edirəm Heydər bəy. Heydər bəy, bildiyimiz kimi son günlər Azərbaycanla İran arasında münasibətlər gərginləşibdi. Bu münasibətlər hətta o həddə çatdı ki, artıq İran ali dini lideri Xamneyi Azərbaycanı təhdid etdi. O, başqalarına güvənərək öz təhlükəsizliklərini təmin edə biləcəklərini düşünənlər yaxında şillə yiyəcəklər söylədi. Heydər bəy, demək olar, Azərbaycan müstəqillik qazanından ilk dəfədir ki, İranın ali dini lideri bu cür açıq təhdidlə danışdı Azərbaycanla. Sizcə Azərbaycanın müharibədə qələbəsindən və bölgədə yaranan geosiyasi reallıqlardan İran niyə bu qədər narahatdır? Yəni, bu həddə münasibətləri gərginləşdirməkdə niyə maraqlıdır? Şamil bəy, əvvəla onu deyim ki, İran bu cür ritorikalarla, bu cür mövqeylə əslində çox böyük strateji xətaya yol verir. Strateji xəta da nədən ibarətdir? Siz bilirsiniz ki, Cənubi Azərbaycanın, yəni İranın böyük bir hissəsi, yəni mühüm bir hissəsi, əhalisinin də çox mühüm hissəsi, 40%-dən 50%, 40%-dən 50%-ə qədər deyirlər əhalinin sayı. Cənubi Azərbaycan əhalisi, Cənubi Azərbaycan türkləri təşkil edir və onların da hər birinin qəlbi bizim Azərbaycanla bağlıdır. Bizim özümüzün də İrana qarşı bir pis niyyətimiz yoxdur, bir pis fikirlərimiz yoxdur. Bizim mədəni əlaqələrimiz, tarixi keçmişimiz, bir çox sahələrdə ortaq dəyərlərimiz vardır İran, amma özü də qarşısına dünyavi bir dövlət, dünyaya yayılma istəyi qarşısına qoyan bir dövlət kimi çıxış edir. Şiəliyi güyəlində əsas götürür və şiələrin hüququnu müdafiə edən bir xətt tutduğunu bildirir. Bu, onun inqilabi prinsiplərindən biridir, yəni dəyişməz prinsiplərindən biridir. Bütün bunlara baxmayaraq Azərbaycana qarşı ermənilərin müdafiə eləməyi heç də yaxşı bir təəssürat yaratmır oradakı. Hətta mən demirəm Azərbaycanda və dünyada, hətta öz daxilindəki insanları belə narazı salır, öz daxilində insanları, yəni öz daxili problemlərinə çevrilə bilər sabah hətta. Yəni bu böyük bir strateji xətadır ki, İran bu strateji xətiyə gedir. Bunun da bir neçə səbəbləri var, əslində bunu heç gizlətmirlər də. Başlıca səbəblərdən biri odur ki, İran, Ermənistan, Gürcüstan və Avropaya çıxış xətti, yəni Gürcüstan xəttinə belə deyək, Avropaya çıxış xətti kimi baxırdı. Amma Azərbaycan bu torpaqları alandan sonra istər-istəməz həmən o çıxış xəttində məsafələr daraldı. Biz üstəlik getdik, Qafan Görüs yoluna da nəzarətimizi qoyduq ki, onun çıxış xətti də oradan keçirdi. Bu İranı çox ciddi narahat elədi. İran, bilirsiniz ki, bir kəmər, bir yol xəttidir o strategiyasına, ki, bu Çinin strategiyasıdır. Bu strategiya, bu layihədə istəyirdi ki, tranzit ölkə rolu oynasın, özü vasitəsilə dünyaya açılım eləsin, özü vasitəsilə həmən o, həm Çinin, həm də öz məhsullarını qərbə çıxışını təmin eləsin. Müxtəlif yollarla, yəni əsasən də durmuşdu Ermənistan üzərində və Ermənistanın Gürcüstana keçəcəkdi, Gürcüstandan da belə deyək, Qara dəniz vasitəsilə Avropaya çıxa bilərdi bütün məhsullar. Amma artıq görür ki, bu problem, bu layihə böyük bir problemə çevrilir. Əslində, mən açıq bir şəkildə deyəcəyəm, əslində
İranın qarşıya qoyduğu və yaxud mənimsədiyi bu layihə onsuz da baş tutan bir layihə deyildi. Əvvəla Ermənistan-Gürcüstan vasitəsilə nəqd, yəni belə deyək, İran üzərindən, Ermənistan və Gürcüstan üzərindən nəqd bu dəmir yolu ilə mümkün deyil, ancaq gərək maşın yolu ilə gedə. Amma indiki şəraitdə dəmir yolu, belə deyək, quru yolları arasında, quru nəqliyyat vasitələri içərisində ən rentabelli, ən ucuz vasitədir. Amma bura, həmən o yoldan da dəmir yolu çəkmək mümkün deyil. Çünki dağların üzərindən keçir, bolanbaz yollarla gedir. Elə bir yolda mümkün deyil ki, dəmir yolu çəkəsən. İran amma niyə buna? Məsələ, halbuki biz İrana daha rahat bir marşrut təqdim edə bilərdik. Məsələ, deyək, Ermənistana getmək istəyir, Naxçıvan üzərindən dəmir yolundan gedə bilər. Və yaxud Astaradan, məsələ, Rusiya gedə bilər və yaxud Beyləqandan Rusiya gedə bilər. Biz daha rahat, özdə hamısı da dəmir yolundan gedə bilər. Biz Rusiya daha rahat, daha gözəl marşrutlar təklif eləmişik, həmişə eləmişik. Amma bu, mütləq gedib Ermənistan üzərindən keçməni istəyirsə, burada onun bir neçə məqsədləri vardır. Məqsədlərdən biri odur ki, görünür o yoldan o böyük layihələr üçün, belə deyək, böyük yük daşımalar üçün istifadə eləməyəcək. İndi nə üçün istifadə eləyəcək kiçik maşınlarla, çünki bu rentabelli deyil açıqı. Yəni, rentabelli olmayan bir yoldan sən nə daşıya bilərsən, burada mənim ağlıma ağır şeylər gəlir. İndi mən bunu çox səsləndirmək istəmirəm, çünki burada kontrabanda mallarının nəqlinə, çünki orada artıq böyük yüklərə ehtiyac yoxdur. Yəni, belə düşünürsünüz ki, İran bu yollardan qaçaq mal daşınması üçün istifadə edir. O yol ancaq qaçaq malına, belə, yəni nəzarət edilə bilməyəcək, nəzarətdən və yaxud kənar tutulması lazım olan malların transitinə yararlıdır. Deyək ki, bir maşın elə maddələr vardır ki, elə o qaçaq yoluyla daşınan maddələr var ki, o onlarla qatarla aparacağı mallardan daha qiymətlidir. Görünür, bu yol İrana onun üçün lazımdır ki, bu gözəl yolu, belə deyək, rentabelli yolu, heç bir problemlə üzləşməyəcəyi yolu qoyub, gəlibdir bir neçə maşının, gündə bir 10 dənə maşının ya 100 dənə maşın keçəcəyi yol üzərində dayanır. İndi bunun da müxtəlif, o belə deyək, narkotik o tranzitini biz nəzərdə tutsaq, məsələn xəritəsinə baxsaq, görərik ki, tranziti yenə bu xətt üzrə gedir. Yəni, açığı mənim ağlıma gələn məsələ budur. Yəni, İran niyə bunu istəyir? Məqsədlərdən biri budur. İkinci məqsəd nədir? Bunu açıq şəkildə etiraf edir, deyir ki, Zəngəzur qapısının açılması Türk dünyasının bir-birindən əlaqələrinin qurulması deməkdir. Türk dünyasından bir-birinin əlaqəsinin qurulmasını özü üçün böyük təhdid hesab edir. Çünki Cənubi Azərbaycanın ondan qopub bizə birləşəcəyini düşünür. Tək Cənubi Azərbaycanlar deyil, deyək ki, İranın şimal şərqində türkmənlər yaşayır 3 milyon. Türkməndir. Onların qopub bu birliyə qoşulacağından ehtiyat edir. Sonra İranda bir çox türk tayfaları vardır, türk qolları var. Onların da müstəqillik eşqinə düşəcəyindən ehtiyat edir. Yəni, açığı İranın parçalanacağından qorxur, İran özünün parçalanacağından qorxur deyə bu cür ehtirazlar edir. Heydər bəy, qeyd etdiyiniz bax, bu bütün hallardan İranın qorxması üçün bir əsas var. Həqiqətən də İran parçalana bilər ki, bu İran üçün böyük bir narahatçılıq doğurur. Açığı, mən parçalanmasını istəmirəm. İndi İran belə edirsə, özü o xəttə tutursa, mən bir söz demirəm. Çünki istər-istəməz deyir, o sirkə nə qədər tünd olsa, vurar öz qalını çatladır. Biz amma açığı İranın parçalanmağını istəmirik. Niyə? İstəyək ki, daha böyük biz birliklər yarada bilərik. Deyək ki, Cənubi Azərbaycanla bərabər bir də digər bölgələrin Azərbaycana inteqrasiyası prosesi bizim üçün daha məqbullu, daha uyğundur. Nəinki İranın paramparça olması, o əhalinin bir-birini qırması, vətəndaş müharibələrinin ortaya çıxması. Bilirsiniz ki, Cənubi Azərbaycan Azərbaycanlar tək Cənubi Azərbaycanda yaşamır. Onlar eyni zamanda Tehranda yaşayır, İranın digər bölgələrində yaşayır. Məsələn, Tehranda
16 milyon əhali var. O 16 milyon əhalinin 8 milyonu türkdür, 8 milyonu farsdır. Sabah biz ayrıldıq, bu Tehran kimin arasında qalır? Yəni bu Tehran taleyi olacaq? Farsların mı bölgəsində olacaq? Türklərin mi bölgəsinə düşəcək? Və oradakı insanlar nə yiyəcək? Ondan başqa, qarışıq ailələr vardır. Deyək ki, bir ailənin əri türkdür, arvad ama farsdır və yaxud tərsinə. Bəs bunların taleyi nə olacaq? Onların uşaqların taleyi nə olacaq? Yəni, min illərlə bir yerdə yaşamış, min illərlə bir çox çıxdı, 100 illərlə, belə deyək, min il boyu, hər halda min il boyu bir yerdə yaşamış bir insanlardan söhbət gedir, bir xalqlardan söhbət gedir. Bunlar arasında qohumluq əlaqələri çox güclü olubdur, çünki hər ikisi eyni dinə, eyni məsələ mənsub olublar. Deyək ki, bizlə ermənilər arasında heç bir əlaqə olmadığına görə, heç bir mədəni yaxınlıq olmamasına baxmayaraq, bizdə də elə olubdur ki, bəzi ailələr gediblər, ermənilərlə evləniblər, ermənilərlə qohum olurdular. İndi farslarla türklər arasında qohumluq daha çoxdur. Çünki kültür eyniliyi var, eyni məsələ qulluq ediblər, eyni düşüncə sahib olub, eyni dövlətdə yaşayıblar və bu min illər boyu belə olubdur. İndi biz oradakı insanların taleyi nə olacaq? Yəni bu sual hamımızı düşündürməlidir, həm də İranı düşündürməlidir. Biz açıq İranın parçalanmağını istəmirik. Biz istəyirik ki, İrandakı o türklərin bir mədəni haqları olsun, onlara haqlı, yəni mədəni hüquqlar verilsin. İndi bütün dünyada artıq bu proseslərə gedirlər. Məsələ, belə deyək, bir çox dövlətlərin bir neçə dili vardır, rəsmi dili vardır. Məsələ, hətta Pakistanı, məsələ, İranın o bəyənmədiyi Pakistanın iki dənə dili vardır, rəsmi dili. Və yaxud o, bir çox dövlətlərdə biz bunu görürük. Nə olar ki, İranda o İranın dili həm də türk dili olar. Yəni, məsələ, orada mədəni hüquqlar verilsin, o rəsmi dil olaraq tanınsın türk dili və orada da heç parçalanmasın. Biz də bir yerdə olaq, türk o çevrəsinə girsin, türk birliyinə daxil olsun. Bu İranı həm də böyüdərlər. O İran böyüyən də bundan yararlanan təkcənə türklər olmayacaq. Orada İranın bütün xalqları yararlanacaq. Siz bilirsiniz ki, İran bu dəqiqə hər tərəfdən blokad altındadır, hər tərəfdə. Elədir bəli. Yəni, oradan çıxış yolu əslində, o birliyə gəlir qoşulmaqdır. Əlavə rəhbər tutubsan, əlavə bayraq tutubsan əlində o şiəçiliyi, İslam dünyasını təfriqə yaradırsan. Nəyə lazımdır? O şeylərdən vaz keçib, əksinə, birlik, bərabərlik düşüncəsini ortaya gətirmək lazımdır. Bunun da yolu İranda bir çox islahatların keçirməsi ilə bağlıdır. İran bir islahatları keçirsə, özünü də qoruyacaq. Bu ittifada da, dünyaya da gözəl, böyük bir o töhfə verəcək. Bunu eləməsə, istər-istəməz, belə deyək də, yenə deyirəm, tünç sirkə öz qabını çatladır. Amma dediyiniz kimi, bax, o türklərin hüquqlarının tanınması istiqamətində İranın heç bir addım atacağı görünmür. Həmçinin də Azərbaycanı son vaxtlar açıq şəkildə təhdid edirlər. Bax, bu halda Azərbaycan nə etməli yaxşı? Azərbaycan olsa elədiyini edir, Azərbaycan təmkinlə bu işi yürütməlidir. Açığı, o kim ki təmkinlə işi yürüdürsə, o qazanır. Bu beynəlxalq siyasətlə də bu xüsusilə belədir. O kim ki agresiv bir tövr ortaya qoyursa, deməli o çox zəifdir. O zəifdir və sonuncu o müdafiə o gücündən istifadə eləməyə çalışır. Bugün İran o vəziyyətdədir. Bugün İran rejimi bütün dünya tərəfindən təzirdə olunubdur. Siz təsəvvür edin, biz, yəni, görün nə vəziyyətdədir ki, İran. Biz, deyək ki, Zəngilanda, indi elə deyirlər də, deyirlər ki, Zəngilanda İran özü deyir. Deyir, Zəngilanda Azərbaycan yahudilərə bir camış firması veribdir. O camış firması hərbi sanayi kompleksidir, deyir. Yəni, siz təsəvvür edin, bir camışdan qorxacaq vəziyyətə gəlib düşübdür. Yəni, bunu nəyi göstərir? Düşmənçilik siyasəti ilə uzağa getməzsən, düşmənçilik siyasətini uzağa gedərsən, yəni, davam edərsən, nə olar? Qabağa pişik çıxanda da qorxarsan, iç çıxanda da qorxarsan, gecə yatanda son tərpəşəndə də qorxarsan. Amma sən hamı ilə dostluq münasibəti yaratsan, camışdan da qorxmarsan. İran bu günləri bütün hamı ilə düşməndir deyə bizim bir camışımızdan belə qorxur. Yəni, camışdan qorxmağının səbəbi onun hamı ilə düşmən olmasının yaratdığı psixoloji vəziyyətlə bağlıdır. İran bu
qorxulardan özünü çıxartmalıdır, xilas olmalıdır, siyasətini dəyişməlidir. Bilirsiniz, 40 il bundan qabaq qurulmuş bir dövlətdir. 40 il bundan qabaq qurulmuş bir dövlətlə, qurulmuş prinsiplərlə davam eləmək olmaz. Sən hər il öz mövqeyini dəyişməlisən, hər il öz siyasətini dəyişməlisən, hər düşüncəyə, hər yeniliyə açıq olmalısın. Amma 40 il bundan qabaq ki, İran bu gün də mövcuddur, bu gün də eyni prinsiplərlə gedir, mən dünyaya şiəli yayacağım və harada yayacaq. Məsələn, Körfəz ölkələrində deyir ki, bura mənim o şiə hilalıma daxildir. Bu Körfəz ölkələrinin bir çoxunda əhalinin ümumiyyətlə 20% o, yəni şiə deyil. Yəni, demək sən orada şiəliyi gətirməklə, şiəliyi yaymaqla nə eləmək istəyirsən? Orada bir təfriqə yaradırsan da, yəni sünnünü şiə qoyursan. Nəyə lazımdır bu? Biz birlik, bərabərlik, vahid İslam düşüncəsi ilə bu məsələləri həll eləyərək dünya birliyinə çevrilə bilərik. İranın və yaxud məsələ tək İran da deyil, Səudi Ərəbistanında sünnülüyü o cür o, ön plana çıxarır. Bu cür təfriqətçi düşüncələr İslam dünyasını parçalayır, məhv eləyir və məhv eləməyə də məhkumdur. Bunlardan vaz keçib, gəlib o qarşılıqlı iqtisadi, ticari əlaqələr qurmaqla bu bölgəni, bu regionu gözəl bir dövrə gətirib çıxartmaq olar, gözəl bir necə deyim, inkişafa gətirib çıxartmaq olar. Mən hesab edirəm ki, İran artıq bu haqda düşünməlidir. Yəni, bu cür olmaz. Yəni, bu cür getmir artıq bu araba. Artıq insanlar, bütün şərq dünyası məhzəb müharibələrdən cana doyub. Qana doyublar, cana qalət cəhənnəm, qana doyublar. Boğazına qədər qanı çərsinlərdir. Bəsdir, yəni, nəyə lazımdır var? İndi də gəlin mənə təhk deyirsiniz də kimə görə erməniyə görə. Yəni, biraz İran bu siyasətini dəyişsə yaxşı olar, özü üçün yaxşı olar. Biz yenə deyirəm, bunun İranın bu siyasətinin təsiri təkcə xarici təsir qarələrində, yəni təsirinin yayılmaz olaraq. Təkcə orada qalmır, orada o mənfi təzahürlər yaratmaqla qalmır. Həm də öz daxilində mənfi təzahürlər yaradır. Yəni, İran heç olmaz öz daxilindəki o nüansları nəzərə alıb siyasətinə bir diqqət yetirsə, siyasətini gözdən keçirsə daha yaxşı olar. Heydər bəy, o Zəngilanda bir firmada camış məsələsinə toxundunuz. Elə mən sual verəcəkdim ki, İranın Xarici İşlər Naziri Hüseyin Əmi Abdullahyan iddia edir ki, İsrailin Azərbaycanın bir sıra bölgələrində mövqe qurub, İranın bölgədə vəsaitlərində geosiyasi dəyişikliklərə heç vaxt dözməyəcək. Belə bir bəyanat veribdir İranın Xarici İşlər Naziri. Bu yalan əsassız iddiaları sübut edə bilmirsə, bu İran bunun nə anlamı olur o zaman? İranın başqa yolu yoxdur. İranın öz xalqına əsaslandırmalıdır ki, mən Azərbaycanla niyə tabi edirəm? Ona görə deyir ki, Azərbaycanda güya İsrail o belə deyək, kərli bazaları var və bu İranı təhdid edir. Yəni, bunun əsas bir nömrəli məqsədi öz daxili siyasəti üçündür. Yəni, orada İranda cəmaat azından ölür, çörək istəyirlər. İranın bu zamana qədər yürütdüyü, bu 20 ildə yürütdüyü siyasətin hamısı tutsaq uğrayıbdır. 20 ildən çox, hətta 30 ildə yürütdüyü siyasətin hamısı tutsaq uğrayıbdır. Siz təsəvvür eləyin, tək Suriyyə 20 milyard dollar pul xərcləri Suriyyə. Heç bir şey qazanmadan oradan çıxdı. Eyni şəkildə İraqdan onu geri püskürdürlər. Artıq hətta Nəcəf məktəbi var, İraqın Nəcəf məktəbi, Sistani rəhbəri. Hətta Sistani ilə belə deyək, yolları ayrılır tədricən. Çox açıq şəkildə Sistani ondan, İranla yollarının ayrıldığını göstərir. Hətta bu yaxınlarda Roma papası getmişdi, onunla görüşmüşdü. Yəni bu nə deməkdir? O deməkdir ki, mən artıq sənlə, yəni o ümumiyyətlə əvvəlcədən Sistani onlarla məsafə saxlamağa çalışırdı, amma çox danışan adam deyil, çox ifadə eləmirdi fikirlərini, müxtəlif hərəkətlərindən öz fikirlərini ifadə edirdi. Siz təsəvvür edin, Sistaninin Roma papası ilə görüşməsi o deməkdir ki, İran əlvida İrandan yollarını ayırır. Belə bir vəziyyətdə Suriyadan sən çəkilibsən, İraqdan çəkilirsən, İqtisadi cəhətdən çöşürsən, 20 milyard dollar özü deyirdi, məsələ Suriyada istəyirdi iş görə, deyirdi ki, mən bura 20 milyard pul qoymuşam, mənim pulumu ya qaytarın, ya da imkan verin, mən
Bir çox layihələri elə bilgilərək orada onu işlədərək o pulumu çıxardıb. Ona da Rusiya imkan vermədi açıq. Rusiya dedi, yəni dedi ki, da get, bura mənimdir. Onu da getdi İsraillə anlaşdı 2018-ci ildə Rusiya ya 19-cu ildə. Rusiya anlaşdı, oradan da o imkan verdi, yəni o İsrail, İranın oradakı qüvvələrini vurub çıxartmağa. Ondan sonra, yəni İran çəkildi İraq sərhədlərinə və İraqda da İrana qarşı açığı çox dəhşətli, məsələ 2018-də, 19-cu illərdə İrana qarşı çox dəhşətli bir üsyanlar qalxmışdı. Zaman qalxıb o Həşd-i Şabinin hakimiyyətdən getməsini istəyirdi. Həşd-i Şabi də bilirsiniz, bu Sepahın dəstəsindəndir, Sepahın qoşunlarıdır. İŞİD-in yox olunmasında o böyük rolu olan bir təşkilatdır. İndi söhbət ondan gedir ki, İraq xalqı başa düşdü ki, İŞİD problemindən qurtuldular, amma İranın qurtula bilməyəcəklər. Ona görə qalxdılar, Əli Qalın İrana qarşı qalxdılar, orada Həşd-i Şabilərə qarşı qalxdılar. Minlərlə insanlar öldü, təsəvvür edəyim. O, indi də hələ o problemindən yaxa qutara bilməyiblər. İndi belə bir vəziyyətdə, indi İran, siz deyirsiniz o İsrail məsələsi, mən İrana sual edirəm. Deyirəm ki, bax, körfəz dövlətlərinin hamısında İsrail o hərbi bazada qurubdur. Hətta Birləşmiş Ərəb Əmirliklərində elə bir böyük hərbi baza qurubdur ki, İran özü deyir ki, o hərbi bazanı məhv eləmək mümkün deyil. Çünki yerin 350 metr aşağısındadır. Hərbi baza yerin altındadır. O niyə gedib onların səhlətləri qarşısında sən o tətbiqat keçirmirsən, hərbi tərim keçirmirsən? Niyə? Yəni, bilirsiniz nədir? İsraili vurmaq İran üçün problem deyil. İsrailə atlar sən o raketləri verir. 3000 kilometrə qədər sən deyirsən, mənim raketlərim var. Sən İsraili yəni, problem edib gəlirsən mənim ölkəmdə, camışı göstərirsən, deyirsən ki, bu İsrailin hərbi bazası. Yəni, ayıbdır. Bilirsiniz, gülməlidir, ayıb cəhənnəm, gülməlidir, camış. Bunlar camışdan qorxacaq dərəcədə xof içərisində yaşayırlar. Onlar da yenə deyirəm, əsas məqsədi də nə idi? Əsas məqsədi öz xalqına izah eləmək idi ki, mən bu Azərbaycana qarşı niyə müharibə aparım? Çünki Azərbaycan torpağını alıbdır. Nəyiniz Azərbaycan? Bir qarış biz Ermənin torpağına keçməmişik. Nəyiniz ki? Bak, deyək ki, İsraildən silah almışıq ki, almışıq. Burada nə var ki? Sən özün F-16-lar tuturdursan, bu Amerikan silahıdır. Amerikan müxtəlif silahlarından istifadə edirsən, sən olar. Mənə gələn olmaz, niyə? Bu arada görsən. Yəni, bunlar hamısı bahanədir. Məqsəd ayrı şeydir. Məqsəd orada Türk dünyası arasındakı bərabərliyi, birliyi, əlaqəni, rabitəni qoparmaqdır. Bunu da açıq deyilir. Qoparmağa o əlaqəni gücü çatacaqmı Heydər bəy? Görürük ki, İran artıq dünyada bir mənfi formalaşmış dövlətdir. Ümumiyyətlə, dünyada qəbul olmayan dövlətdir demək olar. İndi çalışır ki, qarşısını ala. Qarşısını da nə ilə almaq istəyir? Bizi güya hədə qorxu ilə almaq istəyir, bizə güya xox gəlməklə almaq istəyir. İran o prosesin qarşısını ala bilməz. Çünki o proses Zəngəzur olmasa belə, biz Gürcüstan vasitəsilə o əlaqəni qurmuşuq. Yəni açıq. Amma Zəngəzur bizə nə verir? Zəngəzur bizə onu verir ki, biz başqa dövlət görmədən, belə deyək, Türk ölkəsi, Türk olmayan bir ölkə görmədən o belə deyək ki, o tranziti əldə eləyək, o tranziti təmin eləyək. Bunun da yolu nədəndir, haradan keçir? Zəngəzurun Azərbaycana qaytarılmasına keçir. İran əslində Zəngəzur dəhlizindən qorxmur. Zəngəzur dəhlizindən qorxur, amma əsas qorxusu onun Zəngəzurun Azərbaycana qaytarılması məsələsindən daha çox qorxur. Çünki bilirsiniz ki, Azərbaycan, Ermənistan və Gürcüstan SSR-yə birləşəndə Qars müqaviləsi əsasında birləşib. Yəni, səyrətlərimiz Qars müqaviləsi əsasında müəyyənləşib və biz SSR-yə gəlib birləşmişik, SSR-nin bir üzvü olmuşuq. Bu Qars müqaviləsində Zəngəzur dəhlizi Azərbaycan ərazisi kimi göstərilir. Yəni, sabahlar Azərbaycan rahatlıqla məsələ qaldıra bilər ki, mən SSR-yə girəndə bura mənim idi. Mən SSR-dən çıxanda niyə bura mənim deyil? Yəni, mən bilirsin nədəli, yəni, İslamın ittifaqlar qurulanda belə deyəkdir. İkimiz bir ittifak vururuq. Nə edirik? Əlimizdə olan vəsaiti və yaxud o obyektləri qoyuruq və deyirik ki, gəl bircə
fəaliyyət göstərir. Yəni tələb etmə hüquq əsası var onun qabiliyyəti. Azərbaycan o hüququ var. Çünki Azərbaycan oraya girəndə Qars müqaviləsi ilə girdi. İndi SSR dövründə qeyri-qanuni şəkildə həmin torpaqları alınıb Erməniyə verilib ki, bu da beynəlxalq hüquqa ziddir. Çünki beynəlxalq hüquqa görə Qars müqaviləsinə imza atan bütün dövlətlər buna razılaşmalı idi. Azərbaycan da, Ermənistan da, Gürcüstan da, Türkiyə də və Rusiya da bununla razılaşmalı. Rusiya alıb bir tərəfli qaydada verib Erməniyə mənim torpağımı. Burada ama yani deyək ki, mənim də hakimiyyətində olan insanları, insanlara baskı göstərərək buna imza attırıb. Ama buna imza atmaq, bu üç dövlət imza atması ilə bu bitmir. Həm də Gürcüstan və əsasən də Türkiyə buna icazə verməli. Üstəlik, Türkiyə Naxçıvan üzərində qaran torluq hüququ olan bir dövlətdir. Yəni, Naxçıvanın o torpağı və o torpaqları Naxçıvana aid olubdur, Zəngəzur. Qanunsuz şəkildə Rusiya alıb bunu veribdir Erməniyə. İran bilir ki, sabahlar Rusiya zəifləyən kimi, bir balaca geri çəkilən kimi, Azərbaycan və Türkiyə o torpaqları istəyəcək. Hətta indi də yəqin ki, istəyir. Çünki İran elə belə demir ki, onlar Zəngəzur dəhlizini alacaqlar. Onlar demirlər Zəngəzur dəhlizi açacaqlar demirlər. Deyirlər, onlar Zəngəzuru almaq istəyirlər və bu da bizim dövlət maraqlarımıza ziddir. Dövlət maraqları da bunların nədir? Türk dünyası arasında ələbə yaranmaz. Yəni, rəsmən anti-Türk, sən bir siyasət yürürsün. Düşmən mövqeyi ortaya qoyursan. Düşmən mövqeyi ortaya qoyursan, amma bunu da gizlətmirsən. Səbəb də nədir? Yenə deyirəm, oradakı Azərbaycanlıların bu birliyə, yəni bu birlikdən ilhamlanıb, ayağa qalxıb öz müstəqilliklərini elan eləməkdir. Heydər bəy, sosial şəbəkədə bu mövzuda çox yazırsınız İran-Azərbaycan münasibətlərindən. Özünüz də dəfələrlə paylaşımlar etmişsiniz. Oradakı Azərbaycanlıların Bozqurd işarəsi olan şəkilləri paylaşmışsınız. Bu insanların bu Türk birliyindən ilhamlanıb həqiqətən İranın o qorxduğu nəticə alına bilərmi? Proses ona da olacaq. Mən açıq bir şey deyim. Məsələ, bu gün Təbrizdə çox rahatlıqla yəni, bu gün Təbrizdə, belə deyək, fars dilində danışmır heç, hətta fars dilində verilən suallara da türk dilində cavab verirlər. Orada, nə bilim, artıq tədricən o Cənubi Azərbaycanda tədricən müstəqilləşmə hərəkatı gedir. Və Təbrizdir, Urmiyanı sonra kütləşirdilər bir qismini, yəni onun da yenə 70% Azərbaycanlıdır, 30%-i. O kütləşdiriblər, kütləri orada yerləşdiriblər. Urmiyadır, deyək, Urmiyanın 70%-i, Təbrizin %100%-i, Ərdəbilin %100%-i, Zəncan və çay əyalətlərin %100%-i Azərbaycanlıdır. Orada fars demək olar ki, çox az şəkildə yaşayır. 200 ildir İran istərdi ki, o xalqı, o insanlar asimilyasiya uğrada bilmədi. Onlarda böyük problemlər var. Nədir problem? Məktəbləri yoxdur öz dillərində belə deyək ki, təmsil oluna bilmirlər dövlət orqanlarında. İran bunu da versə, bunu verməlidir. Yəni, bunu versə İrana heç bir şey olmayacaq. Yəni, niyə biz böyük bir dövləti, niyə biz parçalayaq, niyə biz bundan vaz keçək? Üstəlik, yenə mən deyiləm, bilməm, sizə demişdim, yoxsa hansı kanala demişdim. Hər bir dövlətin böyüklüyü onun dənizə açılması imkanları ilə bağlıdır. Azərbaycanın dənizdə açılması bir neçəsi, 3 dənə dəniz açıla bilər, 3 yerdən dəniz açıla, istiqamətdə dəniz açıla bilər. Bunun biri Qara dənizdir ki, biz Gürcüstan vasitəsilə ora açılırıq, biri Aralıq dənizdir ki, biz Türkiyə vasitəsilə açılırıq, biri də ki, İran vasitəsilə biz, belə deyək, o Fars körfəzinə açdırıq. Bizə ən yaxın məsafə olaraq ən yaxın o dəniz Qara dənizdir, amma Qara dəniz biraz qapalı, qismən yarı qapalı bir dənizdir. Orada bir dənə İstanbul boğazı bağlansa o dəniz o gölə çevrilir. Yəni bir dənə çıxış yolu var da İstanbul boğazıdır. Yəni orada da Türkiyə ilə Rusiya dünyanın bir çox dövlətləri arasında bir münasibətlər çox gərgin proseslər gedir, nə olacaq orada, belə deyək, bu da hələ bəlli deyil, aydın deyil. Bizim ən əsas yollarımızdan biri, yenə deyirəm, o Aralıq dənizinə çıxmaqdır ki, bu biraz uzaq bir məsafədir. Bizdə ən yaxın məsafə
Qaradənizdən sonra ikinci ən yaxın məsafə Fars körfəzinə çıxışdır. O da İran üzərindəndir. İndi Cənubi Azərbaycanı ayıranda oradan həmən ərazi bizə düşmür, yəni açığı. Biz niyə o strateji elə bil o mövqeyimizi itirək. Biz heç istəmərik ki, biz Farslarla ayrılaq. Yəni bizim hakimiyyətimiz altında yaşayıblar. 100 ildir onlar hakimiyyəti götürüblər. İndi də təhvil verə versinlər. Yəni təhvil verməsinlər, qardaşlar biz yaşayaq. İslahatlar aparılsın. Türk dilinə, dili, belə deyək də, tək türlərin də yox. Bütün milli azınlıqların haqları tanınsın. Bizimkilər də bundan istifadə eləsinlər, öz məktəblərini qursunlar, öz yəni o öz dillərində təmsil olunma imkanları olsun. Bundan da problem qutarsın. Fars dağılması bizdən, nə bilim, Kürt dağılması bizdən. Özdə mən bir söz deyim. Zaman gələcək ki, Farslar bizdən ayrılmaq istəyəcəklər. Yəni açığı, yəni proses ona doğru gedir. Farslar istəyəcək ki, o İranı parçalasınlar. Orada Türklər... Niyə istəsin? Fars ki, hakimiyyətdədir. Hakimiyyətdə olmaq mən deyək ki, Farslar artıq tədricən yavaş-yavaş. Farslar deyəndə İran tədricən artıq elə bir mövqeyə gəlir ki, dünyada tədrib olunmuş vəziyyətdə və Türk amili ortaya çıxır. Yəni, Türk amili çox bariz şəkildə ortaya çıxır. Həm Azərbaycan, həm Türkiyə, həm Türkistana qapılarımız açılır və o Türk amili ortaya çıxdıqca İrandakı türklərin də axırlaşması prosesi başlayır. Öz dillərinə sədaqətləri, öz dillərinə dönüş prosesi başlayır. Bu da çox adi şəkildə özünü bürüzə verir və istər-istəməz indi mən bir şey deyirəm. Şalo bəy, artıq dünya elə dəyişir ki, dil məktəbdə öyrənilmir, kompüterdən öyrənilir, internetdən öyrənilir. Nə bilim, o internet artıq həm də mediyadır. Yəni, artıq bunun hamısını da bilirsiniz. Məsələn, televiziya, nə bilim, qazet artıq yox olur gedir. Yəni, İranda artıq oradakı türklərin tədricən o problemlər də oradan çıxır. Yəni, deyək ki, məktəblər istəyir, biz əlaqədəyir, birbirimizdən danışır, burdan türk dilini öyrənirlər, sonra kompüterlərlə, yəni internet üzərində ki, sosial şəbəkələrlə bir-birimizi yaxından tanıyırıq, bir-birimizlə yaxınlaşırıq, eyniləşirik. Yəni, eyni şəkildə türklər. Məsələn, türklərin o çəkdiyi o seriallar Azərbaycanda da İran türkləri tərəfindən də çox rahatlıqla izlənir. Nəinki İran türkləri tərəfindən, hətta ermənilər belə izləyir. Yəni, söhbət edir İran ermənilərini, Ermənistan ermənilərinin özləri ən çox baxdıqları o verilişlər, dizilər, türk dizilərdir. Yəni, Rusiyanın özündə belə. Yəni, birisi nədərdə artıq hər şeyin yumşaq güc müəyyənləşdir. Dövlətlərin gücü artıq o İranın bizə göstərdiyi dəmir-dümür deyil. Dəmir dümür dediniz Heydər bəy, Naxçıvanda bu qardaş divarı təlimi keçiriləcək sabahdan etibarən Türkiyə, Azərbaycan hərbçiləri tərəfindən. İran bundan bir nəticə çıxaracaqmı ki, görsün ki, bunlar doğrudan da qardaşdırlar. Bunlara, belə deyək, batmaq bunlarla əkmək sözün kobud formasında doğru olmaz. İran o Xeybər fatihləri adlı təlimi ilə bizə bir xox gəldi, dedi ki, mən sizi belə vuraram. Türkiyədə elə onun keçirdiyi, təlim keçirdiyi ərazilərdə, çünki o İran əsasən Naxçıvan və belə deyək, Horadizdən Naxçıvana qədər ərazidə keçirirdi. Türkiyədə tam orada artıq öz yüzünü göstərəcək. Yəni, göstərəcək ki, sənin dəmir dümürün varsa, mənim nəyim var. Yəni, bu müharibə öncəsi, belə deyək, və yaxud müharibəyə getmədən güclərin bir-birinin nümayişidir. Yəni, burada, məsələ, məqsəd nədir? O sənə göstərir ki, mən bu gücündən sənə vura bilərəm. Sən də öz gücünü göstərsən ki, mən də sənin o hücumların qarşısını bundan alaram və səni də bundan vurarım. İndi şey deyir, şillə vurmaq. Yəni, sən o Xameneyi, sənə şilləni mən də belə vuraram, deyir Türkiyə. İndi, açığı İranın o tətbiqatlarında, yəni, hərbi təlimlərində bizə nümayiş etdirdiyi əsas nə idi? Mən davamlı hücumlarla, davamlı raketlərlə səni vurarım mesajı verirdi. O da bir isməli məhdi. O demək ki, mən
sən hərbə qarşı vurmaram, mən sənin xalqına qarşı vuraram, mən sənin xalqı vuraram deyir. Yəni çünki onun göstərdiyi o davamlı o seri atışlar deyirlər. Seri atışlar hərbi obyektləri vurmaq üçün nəzərdə tutulmur. O kütləvi belə deyək, qırğın silahlarıdır. Yəni belə deyək, bir hansısa rayona atıla bilər, hansısa necə ermənilər çətin vəziyyətdə olanda başladılar Gəncəyə silah atmağa. İran da bunu göstərir ki, bax mən səni bununla vururam, bax belə vururam. Demirəm mən sənin hərbinə qarşı vuruşaram. Yəni onu göstərmir. Çünki vuruşa bilməz axı, vuruşa biləcək heç yer yoxdur. Yəni onu göstərir ki, görün nə vəziyyətə düşüb İran. Yəni bir Şiə ölkəsinə mən səni seri atışlarla vuraram. Yəni çoxsuz vəziyyətdədir. Hə, yəni bu sənə nə qazandır? Əvvəla vuranmarsın. Yəni vuranmarsın. Nə olar ki, azar bizi bu müharibə belə deyək. Həm bizi, həm də ki, Cənubi Azərbaycanı poligona çevirir. Bizim əskərlərimiz və yaxud Türkiyə və yaxud silahdaşlarımız bunların bir də məqsədləri o da, yəni düşüncələri odur ki, dağılan olsa yenə Azərbaycan olacaq da, ya o Azərbaycan olacaq, ya bizdəki Azərbaycan olacaq. Amma mən hesab edirəm ki, bizim o tərəfdaşlarımız, özümüz heç Cənubi Azərbaycana bir dənə güllə atmadan İranı öz yerində oturda biləcək, gücə sahiblər, öz də sivil hədəflərə vurmadan. Məsələn, nə tək ki, məsələn, prezident onu dedi. Qarabağ müharibəsində bir dənə sivil hədəf almadan, sivil hədəfi vurmadan ancaq hərbi obyektləri nişan aldıq. Ancaq. Orada bir çox cüzi sivil insanlar ölmüşdü, mülki insanlar ölmüşdü. Onlar da sivil deyildilər əslində. Həmən hərbi bazıların yanında o hərbçilərə dəstək olan, yəni bir növ müharibəyə qatılan insanlar idi. Onlar da istər-istəməz həmən hücumlarda öldülər. Azərbaycan artıq o imkanlara sahibdir ki, öz müharibəsini, öz döyüşünü sivillərə hədəf almadan vursunlar. Amma İran bizə nəyi göstərir? Mənim sivilləri vurmaq imkanım var. O imkanda hamı da var Şama bəy. Yəni o imkanı olmayan ölkə yoxdur. Amma cəsarətli ölkələr, doğru ölkələr, belə deyək, o maharətli ölkələr sivil hədəfləri yox, sırf hərbi qüvvələrin vurma imkanları görülür. Əgər sənin imkanın varsa, deməli sən daha qüvvətli ölkəsən. Azərbaycan və Türkiyə İrana bu hərbi təlimlərdə onu göstərəcək ki, hansı qüvvətə malikdir, necə vura bilər, necə onun üzvlərinin qarşısını ala bilər, yəni sabah o hər şey aydın olacaq. Çox sağ olun, Heydər bəy, təşəkkür edirəm.